Salam dəyərli tamaşaçılar, xoş gördük sizləri. Bugünkü mövzumuz stomatologiya ilə bağlıdır. Qonağımız isə Azərbaycan İmplantoloqlar Cəmiyyətinin sədri, tibb elmləri üzrə fəlsəfə doktoru, implantent klinikasının baş həkimi Cabbar Həsənovdur. Salam Cabbar doktor. Xoş gördük sizi. Cabbar doktor, bildiyimə görə siz ilk implantı Azərbaycana siz gətirmisiniz. Bəli, uzun illərdir implantasiyayla məşğuluq. Və artıq böyük bir təcrübə var, illər keçir və mən onu o qədər dəyərləndirməzdim, amma ən önəmlisi, ən dəyərlisi mənim üçün biz bu işə başlayandan bəri hər zaman təcrübəmizi paylaşdıq, hər zaman kurslar təşkilədik, seminarlar təşkilədik. Bu müasir, bu novator bir xidmətin, bu implantasiyanın Azərbaycanda yayılmasına çalışdıq, beynəlxalq konferanslar belə təşkilədik. İlk başlayanda bu beynəlxalq konferanslar bizə qorxunç görünürdü. Və düşünürdük ki, iştirakçılar olmaz, dəvət olunanlar xaricdən gəlməz, yəni ilk başlamışımızdaydı. Amma sonralar çox çalışdıq, təcrübə göstərdi ki, hər şey mümkündür, hər şey mümkündür və Allaha şükür, bir gün bizim Respublikamız digər sahələrdə inkişaf elədiyi kimi implantasiya sahəsində də çox yaxşı inkişaf tempindədir və əgər keçmiş Sovet Respublikaları ilə müqayisə eləsək, qonşu Respublikalarına müqayisə eləsək, biz qat-qat irəlidəyik. Və bu sahədə. Bu sahədə xidmət bəli, kişilərin implantasiya sahəsində xidmət və ya xidmətin səviyyəsi və ya bu işlə məşğul olan həkimlərin səviyyəsi, elmi, bilik, potensial səviyyəsi digər respublikalardan, mən niyə müqayisə edirəm qonşu respublikalarını? Təbii ki, insan özünü qonşuları ilə müqayisə edir. Əgər bu işdə 100 illik təcrübəsi olan digər inkişaf eləmiş ölkələrlə müqayisə eləsək, bu doğru çıxmaz. Amma qonşu respublikalarından, keçmiş Sovet respublikalarından müqayisədə biz çox irəlidəyik. O yüzden yani düşünürəm ki, bu barədə zəhmətimiz hədər getməyib və artıq Azərbaycanda böyük bir implantoloqlar, belə deyək ki, ordusu var. Çox böyük bir qism həkim bu sahə ilə məşğul olur və sadəcə də məşğul olmur, ciddi-ciddi məşğul olur və elmi əsaslarda məşğul olur. Və bu həkimlərlə biz çox tez-tez xarici səfərlərdə oluruq. Məsələn, indi əvvəllər düşünürdük ki, xaricdən bura lektorlar dəvət eləyək, həkimlər dəvət eləyək. Amma çox sevindirici aldı ki, indi Azərbaycan həkimləri xarici konferanslara lektor kimi dəvət olunur, mərdəs kimi dəvət olunur. Və biz bu işi sevə-sevə gedirik, mən və mənim digər kollegalarım gedirik və doğrudan yəni Avropanın salib seçilən konferanslarında məruzələr eləyirik. Və bunu da bizə yad dili olan ingilis dində eləyirik. Həqiqətən yəni bu böyük zəhmətin bəhrəsidir, amma sevindirici haldır. Dişlərin implantlarla bərpası nə qədər vaxt alır müalicə? Dişlərin implantlarla bərpası çox gözəl mütərəqqi usuldur. Amma bu vaxt məsələsi hər zaman insanları düşündürür, bəzən pasiyentləri narahat edir. Normal halda dişlərin implantlarla bərpası 3, 4, bəzən 6, bəzən 1 ilə qədər vaxt alır. Təbii ki, bu, amma bu implantların çənə sümüyündə yerləşməsi üçün deyil. Bu implantların çənə sümüyündə yerləşməsinə biz dəqiqələrlə, saatlarla vaxt sərf edirik. Yəni, bir neçə dəqiqə və ya bir neçə saat. Amma sadəcə implant çənə sümüyündə qalması lazım olur. Çənə sümüyünün implant üzərinə inkişaf eləyib, sümüy hüceyrələrinin implantla birləşməsi üçün bəzən aylarla vaxt tələb olunur. Və bu da bəzən pasiyentləri darıxdırsa da, amma bu lazımlı bir şeydir və bu dövr mütləq lazımdır. Amma təbii ki, insanları çox zaman dişsiz qoymuruq və ya darıxmağa qoymuruq. Bunun da çoxlu həlli yolları var və bunlar üçün də biz tətbiq edirik. Elə bu sualı verəcəkdim ki, sizə. Elə insanlar var ki, implant qoydurduğu müddətdə, yəni müalicə müddətində dişsiz qalmaq istəmirlər. Təbii, sözsüz, biz hamımız bilirik, elə sizin kimi efir adamları, müəllimlər, həkimlər, iş adamları, siyasətçilər heç vaxt dişsiz qalmaq istəmir. Və bunlar, təbii ki, əsas problem harada olur bizdə? İnsanlar harada diş daha çox istəyir? Öndə. Ki, ən azından insanlar deyir ki, mən yeməyə bilərəm, amma danışmam lazımdır, görünüş lazımdır. Bu doğrudur yəni, insanlara estetik görüntü hər zaman lazımdır. Ya dediyimiz kimi, bəzi peşə insanları nitq lazımdır, danışmaq lazımdır, görüntü lazımdır. O yüzdən bir sardan da bəxtimiz ətirib, yəni biz implantları niyə tez yükləyə bilmirik? Bunlar çənə sümüyünə tam birləşməsini gözləyirik. Amma bizim çənənin ön tərəfləri çənəmizin ən sümüyünün ən sıx, ən sərt hissəsidir. Və o yüzdən ön tərəfə yerləşdirdiyimiz implantlarda biz
immediat implantasiya deyirik, yəni birbaşa implantasiya. İmplantları çənəyə yerləşdirən gün belə onların üstündən diş düzəldə bilirik. Və bu diş düzəltdiyimizə görə də və bu tip insanlara, yəni dişsiz qala bilməyən insanlara həmin günü və ya əməliyyatdan bir həftə, 10 gün sonra biraz səbirlilərə diş verə bilirik. Və bununla da onların problemini həll eləmiş oluruq. Amma sözsüz ki, bu dişlər müvəqqəti dişlər olur, plastmas dişlər olur. Amma müəyyən zaman keçdikdən sonra, çünki niyə müvəqqəti dişlər olur? İstənilən halda bunlar müvəqqəti dişlər olmalıdır. Əməliyyatdan sonra, çənədə hər hansı bir kiçik əməliyyatdan sonra belə diş ətləri ölçüsünü dəyişir, yerini dəyişir. Yəni, bir gün düzələn diş əməliyyatdan sonra, müəyyən bir dövrdən sonra bu yararsız hala düşə bilər. O yüzdən ön tərəflərdə biz insanlara çox tez bir zamanda diş verə bilirik. Amma dediyim kimi, bu dişlər müvəqqəti dişlər olur və müəyyən zaman keçdikdən sonra bu dişləri daimlərlə əvəzləyirik. Və əgər bütün çənədirsə, adətən ön tərəflərdə olan dişləri yühülürük, yəni üstünə diş düzəldirik. Arxaları buraxırıq sümüyün içərisində inteqrasiya üçün, çənə sümü ilə birləşməsi üçün. Və bu da müəyyən zaman keçdikdən sonra, təbii ki, onları da üzərini açırıq, dişlər düzəldirik. Və insanlar implantlarla həmişə rahat olur, çox sevir onları. Amma bu zaman təbii ki, mütləq lazımdır. Bilirsiniz, bu yumuşaq toxumalarda, diş ətində gedən proseslər, sağalmalar çox tez olur. Bir neçə günə belə sağalıb gedir. Amma hamımızın da bildiyi kimi, əgər sümükdə bir sağalma varsa, sümüyün böyüməsi ya bir qırılmış sümüyün birləşməsi tələb olunursa, bu hər zaman belə aylar tələb eləyir. Bütün orqanizmin başqa sahələrində də. O yüzdən bu zaman biraz uzun tələb olunur. Amma gözləməyə görə də yəni çox gözəl dişlər olur. İnsan sanki, deyək ki, məsələn, orta yaşlı ya yaşlı bir insan protez gəzdirirdisə, ona biz implantlarla təbii dişlər verəndə, sanki onu gənclik illərinə qaytarmış oluruq belə. Yəni, insan həyatında o qədər böyük üstünlüklər görür, o qədər böyük rahatlıqlar görür. Danışması, gülməsi, çeynəməsi, yeməsi, bütün diskomfortlar gedir. Və dediyim kimi, sanki gəncliyə qayıdır. Protezlər ağızda olanda, yaşlı insanlar protez qoydurma məcburiyyətində idi ki, əvvəl illərdə. Protez olanda deyirdilər, dad bilmirəm, isti soyuq bilmirəm. Amma implant olanda bu problemlər hamısı aradan qalxır, elə deyilmi? Doğru. Birincisi, implant olanda çox üstünlükləri var. Və söylədiyiniz bu, dad bilmirəm, isti soyuq bilmirəm problemləri heç olmur. Çünki biz implantları təbii dişlər haradaydısa, oraya yerləşdiririk. Yəni, alveolar sümüyə yerləşdiririk, çənə sümüyə yerləşdiririk. Və təbii dişlər necə çənə sümüyündən çıxıb bir diş görüntüsü verirdi, eynən də burada elədi. Yəni, heç fərqi yoxdur. O yüzdən biz o hissiyyat orqanlarına, bu toxumalara heç bağlamırıq. Və təbii dişlər haradaydısa, implantın üzərində diş orada durur. Və bu toxumaları heç bağlamır, hissiyyat orqanları hissiyyat olur. Amma hələ bundan başqa, deyək ki, protez gəzdirən insanlar yenə də protez gəzdirə bilər. Amma biz ora 1-2 implant əlavə eləməklə, protezin ağızda dayanmasını möhkəmləndirməklə, o protezin əsası, bazisi deyilən hissəni, yəni damağa bağlayan hissəni tamamilə kəsib götürə bilirik. Yəni, belə insanlar çoxdur və ya maddi baxımdan və ya sadəcə çox yaşlı insanlar ola bilər, sağlamlıq baxımından deyək, çox implant istəməyə bilər. Və ya insan deyir ki, bu çıxan protezə mənim heç kompleksim yoxdur, heç rahatsızlığım yoxdur, mən bunu gəzdirə bilirəm, amma ağzımda dayana bilmir, o mənə narahat edir, danışanda çıxır, yiyəndə çıxır və ya tərpənir. Və ya siz söylədiyiniz kimi, damağımı bağlayır, dad hissi bilmirəm, isti soyuğu çox hiss eləmirəm. O zaman biz iki implant yerləşdirib o protezin həm ağızda dayanmasını möhkəmləndiririk, həm də artıq ağızda o damağı bağlayan hissə protezin yalnız ağızda dayanmasını möhkəmləndirmək üçündür. Damağa sıxılır və sorma yaradır, vakum yaradır, o protezi ağızda dayanmasını təmin edir. Əgər biz iki implantla protezi ağızda çox yaxşı saxlaya biliriksə, artıq o damaq hissəyə ehtiyac qalmır. Və damaq hissəyə ehtiyac qalmadığı üçün də o damaq hissəni kəsib götürüb, insana çox rahat-rahat isti soyuq bilməsini, dad bilməsini təmin edirik. Və ya bizim ağzımızda ağız normalda bağlı olarkən dil ağız boşluğunu tamamən doldurur. Amma bu dediyimiz bu bazis, bu əlavə protezin hissələri dilin yerini balacalaşdırır, şişildir. Dilin ağızda hərəkəti rahat olmur.
O yüzden protez yazdıran insanlarda bəzən tələfüz düzgün olmur, hərfləri düzgün tələfüz eləmirlər, yemədə dil yorulur, çünki onun yerini balacalaşdırıblar, dilin yeri tam özünə görədir, amma protez onun yerini balacalaşdırdığı üçün dilin hərəkəti, manevrləri kətinləşir. Və ağızda səhv eləmirəmsə şaqqıltı olur, yox? Sözsüz, bu dişlər biraz hərəkətdə olduğu üçün bəzən səs eləyir ağızda, tərpəndiyi üçün ağızda səs eləyir. Ona görə də bu dişləri biz implantlarla çox yaxşı fiksasiya edirik ağızda. Hətta mən bu sual hər dəfə çıxır, ya tamaşaçılar sual verir. Bu hər dəfə mən yadımda olmurdu bunu götürüm, bu dəfə götürmüşəm özümdən. Yəni, özəlliklə bu problem aşağı çənələrdə çox olur. Və bunu aşağı çənədə protez yazdıran insanlar çox gözəl bilir və ya diş həkimləri çox gözəl bilir. Aşağı çənə dişlər çıxandan sonra atrofiyalaşır, yəni çənə balacalaşır, cəmaat deyir, çənəm oturub. Və çənə oturur, artıq protezlər ağızda heç dayanmır. Və çənəyə bu şəkildə iki implant yerləşdiririk və bu implantların üzərində attachment dediyimiz çıxıntılar olur. Bu efirdə bilmirəm, görünürmü? Protezin üstündə bunun tərsi olur və bu bura keçir, bir şıqqıltı eləyərək oturur və bundan sonra heç zaman çıxmır. Hətta bunun danışanda çıxması deyil və ya güləndə, danışanda, çeynəyəndə çıxmır bir yana, bunu pasiyentlər özləri çıxartmağa belə çətinlik çəkir. Təbii ki, hətta bunun içərisində rezinlər var. Bu rezinlərin tutma dərəcəsi var, yəni yumşaq tutması var, biraz sərt tutması var, daha sərt tutması var və pasiyentin arzusuna uyğun olaraq nə dərəcədə sərt olsun, nə dərəcədə yumuşaq olsun. O rezinləri dəyişməklə biz bu problemi də həll edirik, onun istəyinə uyğun formada çıxardır. Və ya təzə vaxtı pasiyentin buna alışmadığı vaxtlarda, öyrəşdiyi vaxtlarda daha yumuşaq rezin verə bilirik ki, biraz daha rahat çıxatsın, rahat taxsın. Elə ki, biraz öyrəşdi, rezinləri dəyişib daha sərtini veririk və bu daha sərt tutur bunu. Heç istəsin, belə güclə çıxardır. Amma bu tip protezləri insanlar həmişə çıxartmalıdır. Çıxardıb yumalıdır, təmizləməlidir hər dəfə yeməkdən sonra. Çıxardıb bu implantların üstünü fırçalamalıdır. Hərdən hətta sual çıxır ki, implantların nə qədər qarantı var, implantların ömrü nə qədərdir. Deyirsiniz, implantlar heç dəyişməyən bir şeydir, çox möhkəm bir şeydir. Bəzi özünə güvənən firmalar implantlara 100 il belə qarantı verir. Amma implant dəyişən deyil, amma implant təbii ki, canlı orqanizmin daxilində yerləşir, çənə sümünün içərisində yerləşir və bunların hər zaman təmiz qalmasına ehtiyac var. Yəni, bu protezi çıxardıb, protezi yumaq, təmizləmək bir yana, bir də bu implantları istər içi olsun, fərqi yoxdur, istər tam ağız olsun, bunları daimi fırçalamaq lazımdır. Fırçalamaq lazımdır ki, bunların ətraf toxumalarında bir bakteriyalar yığılmasın, diş ərpi yığılmasın, diş daşı yığılmasın. Əgər diş daşı, diş ərpi yığılırsa, artıq burada bakteriyaların yığılması deməkdir. O yüzdən bu biraz problemli ola bilər. Sadəcə, zəng mi var? Aha, üzr istəyirəm, doktor. Studiyamızda zəng var. Alo. Alo, salam. Salam. Mənim xanım həkimə sualım var. Buyurun. Mənim həkim ağzımda demək olar ki, 3-4 diş var. 3-4 diş var. Mən istəyə bunu sizinlə tələb edib, ayaq ulaşdım, sizlə bir din qılam. Sonra mən most istəyirəm. Mən sizlə dəxərdə mənə. Çox sağ olun. Təşəkkürlər. Körpü istəyir pasiyentimiz, 3-4 dişi var. Əgər bir çənədə 3-4 diş varsa, körpülərlə onu bərpa eləmək çətindir. Çünki bir çənədə 16 diş olur. 16 dişin ağırlığını 3-4 dişlə biz yühləsək, paylaşdırsaq, təbii ki, bəlkə də körpü düzətmək olar, onu ora simetləmək olar, o da dayanacaq. Amma dişlər həddindən artıq yühlənəcək. Yəni, 16 dişin ağırlığını, 16 dişin gördüyü işi 4 diş görəcək və bu 4 diş gördüyünə görə də gec-tez o dişlər sıradan çıxacaq. O yüzdən, yəni, bir çənədə 4 diş, 5 diş qaldığı halda hələ bəlli deyil ki, o dişlərin pozisiyası necədir. Yəni, tam da biz istədiyimiz kimidir. Məsələn, 4 diş varsa, biri çənənin burasında, biri burasında, biri burasında, biri burasında olsa, bu körpü üçün ideal hal sağlaya bilər, yəni, amma ağırlıq, yəni dediyim kimi, 16 dişin yerinə 4 diş işləyəcək. Ağırlıq 4 dəfə artıq olacaq. Yəni siz zəng edən insana daha implant məsləhət görürsünüz?
Müayinə olunmalıdır, onun istəklərinə uyğun. Həkim ona öz məsləhətlərini verəcək və təkliflərini verəcək. Biz təklif veririk. Bu deyək ki, məsələn, orada bügel protezlər ola bilər. Ya bəlkə bir tərəfdə körpü ola bilər, bir tərəfdə çıxan protez ola bilər, hissəvi çıxan protez ola bilər. Yaxın dişlər varsa, onlar birləşdirilib körpü ola bilər. Böyük boşluqlara implantlar qoyula bilər. Və implantları bir arada birləşdiririk, təbii dişləri bir arada birləşdiririk. Bütün dişləri çıxardılıb implantlar ola bilər. Hər şey durumdan asılıdır. Hər şey ağızdakı o dişlərin vəziyyətindən, sağlamlıq dərəcəsindən və yerləşdiyi pozisiyadan asılıdır. O yüzdən buyurub gələ bilər bizim klinikaya. Məsləhət ödənişsizdir. Və bizim təkliflərimiz, bizim edəcəyimiz təkliflər bəyənərsə müalicə alar, bəyənməsə almaz. Bu qədər yəni. Doktor, gördüyünüz kimi indi insanlarda implanta qarşı qorxu yaranıb sanki. Qorxular ola bilsin, bəlkə ağrılar olar implant qoyduqdan sonra ya damaqda hansısa bir problem yarana bilər. Yəni, ətrafımda da görürəm, kiməsə deyəndə ki, protez qoyaq, deyir, hə, protez yaxşıdır. Amma implanta qarşı sanki bir qorxu var insanlarda. Amma bizim gözümüzdə biraz fərqli mənzərə var. İllər əvvəl, deyək ki, 20 il əvvəl, biz təzə-təzə bu implantı başlayanda o qədər insan gəlirdi məsləhətə. İnanırım siz, yüzlərlə hər gün insan məsləhət almağa gəlirdi. Amma heç kim implant elətdirmirdi sanki. Bir həyəcan vardı, bir qorxu vardı. Həm də soruşurdu ki, heç eləmişsinizmi, necə olurmu? Amma illər keçdi. Artıq indi mən deyərdim ki, insanlar implantasiyaya o kariyesə plomb qoydurmaq kimi gəlir. Yəni, ən azından mən bunu belə hiss edirəm. Çünki niyə? Düşünün ki, artıq bizim bu uzun illər ərzində minlərlə insanlar bizdən keçdi, dişlərini implantasiya elətdirdi və o minlərlə insan, təbii ki, ətrafı var, dostları var, qohumları var, ailədə var və onlar onun faydasını sözsüz ki, ətrafına paylaşır, deyir və protezlər nə qədər əziyyət çəkirdi, implant nə qədər rahatdır. Bunların hamısını deyir. Yəni, siz insanlar bir-birinə paylaşır, bir-birinə problemlərini deyir, yaxud da rahatlıqlarını deyir. Və o yüzdən artıq illər keçdikdən sonra necə insanlar həkimə gəlib, dişim çürüyüb, istəyirəm buna plomb qoydurum deyirdisə, indi artıq insanlar çox rahat-rahat gəlib, mənim dişim burada yoxdur, implantasiya elətdirmək istəyirəm deyir. Artıq bir rutin olaraq, yəni gündəlik iş rejimi halına gəldi bu implantlar. Və mən belə görürəm, yəni belə hiss edirəm artıq pasiyentlərimizdə. Doktor, heç bir ağrı olmur, yəni implant qoyulduqdan sonra. Ən çox insanları bu maraqlandırır, yəni damaqda və yaxud da narkozdan bu narkoz olur da, səhv eləmirəmsə. Təbii, bunun hər üsulu var. Sözsüz ki, implant yerləşdirən zaman çeyləşdiririk. Mən pasiyentlə işləyəndə mənim heç sevmədiyim bir şey var, ağrı. Yəni, mən istədiyim işi eləmək üçün, mən istədiyim o incəliyi orada yaratmaq üçün pasiyentin tam sahəçdə oturması lazımdır. Pasiyentin də tam sahəçdə oturması üçün ağrı hiss etməməsi lazımdır. Təbii ki, o yüzdən biz tam rahat çeyləşmə eləyirik və bu çeyləşmə biz ona infiltrasyon deyirik. Yəni, tam yerli çeyləşmə ola bilər. Necə diş çıxardanda həmin nahiyyəni çeyləşdiririk. Əksəriyyət vaxtda elə belə olur. Yəni, yerli çeyləşmə olur. Yalnız çox qorxan insanlarda, çox həyəcanlı insanlarda, bir az özünə güvəni az olan insanlarda ki, qorxur, həyəcanlanır, biz sedasiya edirik. Sedasiya nədir? Biz anestezolog dəvət edirik və venadaxili sedasiya edir. Ən qorxan, ən həyəcanlı insan belə özünü buludların üstündə hiss edir. Çox rahat hiss edir. Heç qorxusu qalmır. Hərdən əməliyyatın gedişində yarım yuxulu olur. Və hərdən əməliyyatın gedişində mən soruşam, misal üçün, necə siz? Onlar yarım yuxulu şəkildə əllərini belə qaldırır və başını belə yerlədir ki, yaxşıyam. Yəni, bu hala gəlir, yəni ən qorxan insan belə, ən həyəcanlı insan belə. Çünki çox yaxşıdır, yəni müasir stomatologiyada dərman müalicəsi, anestetiklər, sedasiya, venadaxili anesteziyalar, o hala gəldir ki, yəni insanlar çox rahat olur. Və biz pasiyentlərimizin hamısına bunu təklif edirik, deyirik ki, istəsəniz yerli eləyərik, istəsəniz əgər bir həyəcan varsa, sedasiya eləyərik və çox rahat olarsınız. Və belə də olur, yəni insanların istəyinə uyğun olaraq ya yerli eləyirik, ya sedasiya eləyirik, amma istənilən halda pasiyent ağrı hiss eləmir və eləməməlidir. Əgər pasiyent ağrı hiss eləyirsə, biz işləyə bilmərik. Doktor, gündə neçə dəfə dişlər fırçalanmalıdır ki, həm tökülməsin, həm sonradan fəsadlar yaranmasın?
və yaxud da implant qoyulduqdan sonra bu proses? İstər implant olsun, istər təbii dişlər olsun, bunlar qulluq sevir. Bilirsiniz, bizim qidalanma tərzimiz çox yumuşaldı, belə deyək. Artıq xüsusi belə yeməklər bişirmək, dişləri çox işlətməmək, dişləri çox az işlətmək, çox yumuşaq yeməklər yemək dişlərin funksiyasını azaltdı. Və təbii qidalanmanın azalması, təbii qidaların azalması, bu yüzdən daha çox, deyək ki, təbii formada qidalanmama, dişlər sevir onları işlətmək, onları, belə deyək ki, yükləmək, biraz dartmaq, çeynəmək, dişlər bunu sevir, yəni dişlər bunun üçün yaranıb. Bunlar azaldıqca, çox pişmiş şeylər yedikcə, bilka bıçaq olduqca, bunlar təbiidən çıxır. Sual varsa mən dayanım, var mı sual? Yox, yox, sual yoxdur, buyurun dərsən. Axırıncı məsləhətlərinizi verin izləyicilərimizə. Axırıncı məsləhətlər bu fırçalamaqdan gözəl məsləhət ola bilməz. Əlbəttə. Və əgər biz dişlərimizi hər dəfə yeməkdən sonra fırçalamalıyıq, əgər fırçalama imkanı yoxdursa belə, yaxalamalıyıq. Və istər implant olsun, istər təbii diş olsun, dişə də bir şey olmur, deyək ki, implanta da bir şey olmaz, implant metaldır. Nə olursa, ətraf toxumaları olur. Və dişin üstünə, ya implantın üstünə ərp yığılırsa, diş daşı yığılırsa, artıq bunlar bakteriyaların yuvası deməkdir. Və bu yüzdən problemlər yaranır. Ona görə də hər dəfə yeməkdən sonra dişləri fırçalamaq və sadəcə də fırçalamaq deyil, düzgün fırçalamaq çox önəmlidir. Və bu düzgün fırçalamanı da hər kəs stomatologuna gedə bilər, mənim dişlərimə baxın, görün necə fırçalayıram deyə bilər. Və bu yüzdən də həkimizi seçin, həkimizə güvənin, onun məsləhətlərinə qulaq asın. Təşəkkürlər, doktor. Çox sağ olun, gəldiniz və dərin fikirlərinizi bizimlə bölüşdünüz. Bir daha təşəkkürlərimi bildirəm Yuvan Mebel Salonuna bizi dəstəklədiyi üçün. Bugünkü qiymimə görə isə X-Lady mağazalar şəbəkəsinə təşəkkürləri bildirirəm. X-Lady zövqlü xanımların seçimidir. Sağlamlığınızı qoruyun və təbəssümünüzün gözəl olmağı üçün dişlərinizi də qoruyun. Sağ olun, salamat qalın.